İstanbul 1865. yıl. Təsviri Əfkar qəzetinin redaksiyası. İki şair, Namik Kəbal və İbrahim Çınasi söhbət edir. Namik, mən İstanbulu tərk edirəm, Parisə gedirəm. Mövcud quruluşla bağışa bilmirəm, usanmışam. Gəl mənimlə gedirəm. Rahim Əfəndi, halkın gözünü açmaq gərək. Avropa İnqalar Ərfəsindəyikən, Türkiyə Sultan Əbdüləzizin despotizm altında nəməkdə devam ediyor. Onu durdurmaq senin, benim kimi zalı zadəcanların borcudur. Nami, mən sultanların qəzəbinin şahidi olmuşam. Sən şairsən, öz istedadlı şair. Sən Türk ədəbiyyatında bir hekayesini vətən və millət şəhqisində keçirən bir şəxsən. Sənin adın onsuz da xalqın qəlbindədir. Gəl özün adından əl çək. Hayır efendim, hepimiz əl çəksək. Paris, London öz tutsak. Bu zavallı milletin qayasında kim qalacaq? Avropanın bir parçası olan Türkiye, cehalet uykusundan uyumalı. Bu millet uykusundan bir şey gerek değil mi? Yok, ancak konstitusiyalı monarka gerekti. Halkın şuuruna yatmak gerek. Aferin, bu çetin yolculukta uğurlar dilerim sana. Ama bil, senin yaratmak istediğin yeni Osmanlılar Təşkilatı sana gelecekte büyük problemler götür edecek. Evvelce sürgünler, sonra mühacirat, belki de hapisler, özünü korur. Heç bir uğur, kurban sizler edilmez. Gerek olsa, milletimin azad, göz açılması uğrunda şehit olmalı hazır. Aferin, sənə də, Ziya Paşa'ya da bu çətin yolculuğunda uğurlar dilerim. Şimdilik sağ ol, inşallah görüşürüz. Sağ ol, abi. Şahı niye yazırsan? Bu çildiği hepsi senden sınırla bilmedi. Senin şehirlerini çok seviyorum. Bu şehirlerde bir insan niskili, bir keder var. İfahi millet için terk-i rahat eyleyelim. Vatan yolunda yürü, ezm-i gurbet eyleyelim. Müyesser olmazsa bari mülkün ehyası, bu yolda ölmeye isari gayret eyleyelim. Şahit, sen şehirlerini çok seviyorum. Sen şehirlerine bu azap eziyet ölmüş dünyanın azaplarından korkmayan bir insan, vatana teessüf, insan niskili ve keder var. Aziz kardeşim, dünya zavları benim hemdemimdir. Körpəyken badenleri filan, ana nabası görmeyen, ata baba kalıksıyla bu zavallı milletin, uçsuz bucaksız torpaqlarını diyar diyar dolaşan, sürücünler mehvesler görmüş şair gelini yandıran, onu Şam kimi gire gire elden, çalgın edilen zulüm, berbat anlasılan vatan torpaqlarının avzarıdır. Selamlar. Şair, bu zindan, məhbəs yonaklıdan şiir yazmaqda usanmadı. Xeyr, bülbül en güzel şərqlərini qəfəsi olarkən söylər, efendim. Oho, yeni bir əsər. İntiba. Şair, sənə bir müjdəm var. Sultan Əbdüləziz devrildi. Bütün məhbuslar azaddır, sən də. Mədəniyyət bulmalı. Səkkiz ulduz şu ulduz da səkkiz hərfli od yurdu. Əsarətin gecəsindən
fürsət bulmuş quş kimi səhralara uçmalı. Görmek bunu durmak bize bəhtərdir ölümden. Her an o gözəl sinəni xəncərləyən ellər. İmdadına çatmazsa qəcər məhrim qəcər. Zülmün topu var, gülləsi var, qələsi varsa haqqın da biçilməz qolu, dönməz üzü vardır. Göz yumma günəşdən nə qədər nur qalarsa sönməz əbədi hər gecənin gündüzü. Çok güzel olayları bize hatırlattılar ve çok güzel bir ders işlenmesini sağladılar. Buradaki kursant arkadaşlarımızın hepsine de tekrar teşekkür ediyorum. Namık Kemal'i oynayan kimdi? Ceyhun. Sana da lütfen. Bütün arkadaşlarımızı